Şəkidə polis dava zamanı həmkarını bıçaqlayıb. Pravdazın əldə etdiyi məlumata görə Hadisərəyin aşağı Layisqı kəndi arasında qeydə alınıb. Belə ki, 1996-cı il təvəllüdlü Mahmudov Sahil Cavanşir oğlu tanıışı 1996-cı il təvəllüdlü Əli Mərdanov Elvin Şahmərdan oğlu ilə birlikdə Mərcəsdən çıxaraq Layisqı kəndə ərazisinə gəlib. Onlar 1998-ci il təvəllüdlü Mustafaev isə Şəfai oğlu ilə aralarında şəxsi münasibətlər zəmnində mübarizə edib. Bu zaman Mahmudov Mustafaevə yumruqla zərbə vurub Daha sonra Mustafaev idarət deyən avtomobildən cib bıçağı götürərək Mahmudova kürək nahiyəsindən bıçaqla xəsarət yetirib. Onları sakitləşdirmək istəyərkən Əli Mərdanov da Bud nahiyəsindən bıçaq xəsarəti alıb. Araştırma zamanı müəyyən edilib ki, Əli Mərdanov və Mustafaev 2019-cu ildən Şəki şəhər rayon polis şöbəsinin PPXB-nin polis nəfəri vəzifəsində xidmət edirlər. Faqla bağlı Şəki şəhər rayon polis şöbəsində araşdırma aparılır.